Beynəlxalq təşkilatlar Ermənistan Azərbaycan Dağlıq Qarabağ münaqişəsi ilə bağlı qəbul etdiyi qərar və qətnamələrdə Azərbaycanın suverenliyi, ərazi bütövlüyü və sərhədlərin toxunulmazlığını dəstəkləyir. Lakin Ermənistan bu qətnamələrə məhəl qoymur. Bunu Bakıda keçirilən parlamentlərarası ittifaqın gənc parlament üzvlərinin 5-ci qlobal konfransında Milli Məclisin sədri Oqtay Əsədov deyib. Konfransda dünyanı narahat edən qlobal problemlər müzakirə olunur. Əminəm ki, həm bizim ölkəmizin, həm də bütövlükdə Cənubi Qafqaz bölgəsinin hər tərəfli inkişafına mane olan Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi hamılıqla qəbul edilmiş beynəlxalq hüquq normaları və prinsiplər, xüsusən onların arasında başlıca prinsip olan dövlətlərin ərazi bütövlüyü əsasında həll ediləcəkdir. Dünyada cərəyan edən qlobal problemlərin həllinə yönələn tədbirdə bildirildi ki, ölkəmiz haqqında məlumatların xarici təşkilatlara çatdırılmasında Azərbaycan gənclərinin üzərinə yük düşür. 2001-ci ildən Azərbaycanda gənclərlə bağlı qanunun qəbul edilməsi onların fəaliyyət imkanlarını daha da genişləndirdi. Çünki dövlət gənclər siyasətinə böyük önəm verir. Azərbaycanın dövlət büdcəsindən gənclər sahəsinə ayrılan vəsait son 15 ildə 100 dəfə artıb. Bu illər ərzində 41 gənclər mərkəzi yaradılıb, ölkədə 300-dən çox gənclərlə bağlılığı olan qeyri-hökumət təşkilatı var. Ölkədə gənc sahibkarlar dəstəklənir. 2007-ci ildən bugünədək dövlət gənclərin müxtəlif ölkələrdə təqaüd proqramına qatılmasını təmin edib. Bugün Azərbaycan gənci 30-dan çox beynəlxalq humanitar təşkilatlarda təmsil olunur. Bu məsələlər Bakıda keçirilən parlamentlərarası ittifaqın gənc parlament üzvlərinin 5-ci qlobal konfransında müzakirəyə çıxarıldı. 5 qitə və 44 ölkənin təmsil olunduğu tədbirdə parlamentlərarası ittifaqın prezidenti gələcəkdə dünyanın narahat edən problemləri dilə gətirdi. Dünyada gedən dəyişikliklər onu göstərir ki, bundan sonra torpaq, su və enerjiyə daha çox ehtiyac duyulacaq. Dünya əhalisi növbəti 40 il ərzində 60% artacaq. Bu baxımdan ətraf mühitdə olan təsirlər vəziyyəti daha da çətinləşdirəcək. Ərzaqla bağlı çətinliklər yaranacaq. Son bir neçə ildə 6 milyard tona yaxın balıq ehtiyatı məhv olub. Buna görə də biz gələcəyimiz üçün seçimlərimizi doğru etməli, qərarlarımızı düzgün verməliyik. Bildirildi ki, bilik və təhsil dünyanı dəyişmək üçün ən güclü silahdır. Ona görə dünya bir mənalı olaraq inklüziv təhsilə keçməlidir. Bu isə yeni iş yerlərinin açılmasına xidmət etməlidir. Beynəlxalq tədbir sabah da davam edəcək. Sinarə Həmidqızı, Manaf Əzizli, Bakı.